PSG-dən ayrılan Edinson Cavani karyerasını İspaniyada davam etdirməyə yaxındır. Quolas xəbər verir ki, Benfica-ya keçməkdən sonan dimtənədən urquvaylı forvard Atletico Madrid ilə anlaşmağa üzrədir. Onunla 2+1 illik müqavilə imzalanacağı gözlənir. Qeyd edək ki, 33 yaşlı hücumçu 2013-cü ildə 64 milyon avro qarşılığında Napoli-dən PSG-yə keçmişdi. O komandada 301 oyun keçirib və 200 gol vurub, 43 məsuldar ötürməyib. PSG-dən Barcelona'nın potensial futbolçusu Filip Coutinho karyerasını yenidən İngiltərədə davam etdirə bilər. Goalaz xəbər verir ki, Braziliya yarımüdafiəçisi Manchester United-ın marağındadır. Mövsümü Cəra səsinə Bayern Münixdə keçirən futbolçu yenidən Kataloniya klubuna qayıdır. Yarımüdafiəçinin təhənzə Barcelona-dan ayrılacağı deyilsə də baş məşçi Ronald Koeman onu heyətdə saxlamaq niyyətindədir. Karyerası ilə bağlı yekun qərarı Coutinho özünü verəcəyi bildirilir. Braziliyalı ötən mövsüm Münxen klubunda 24 oyunda 6 gol vurub. Fənərbahtçaya yarım müdafiəçi Mihazzadə icarəyə verilib. Goalaz xəbər verir ki, bu barədə Tərəttəspor məlumat deyib. Xəbərə görə Sloveniya futbolçu karyerasını Cənuda davam etdirəcək. Anlaşmaya əsasən 26 yaşlı oyunçu klubda 30 matçda meydan çıxsa İtaliya təmsilçisinin heyətinə qatmalı olacaq və qarşı tərəf bunun üçün 1.5 milyon avro deyəcək dedi ki 2019-cu ildə Fənərbaxçiyə keçən müxəzzətin klubla müqaviləsi 2023-cü ildə başa çatmalıdır. Neftçi hücumçu transferini rəsmiləşdirib. Qolas xəbər verir ki, Ağqaralar Konqo menli komandasını üzü Prins Ibarra ilə 1 illik müqavilə imzalayıb. Beçkanın Beşkot klubuna 2019-2020 12 oyun məxsus olan 24 yaşlı futbolçu mövsümün sonundakı cərahiyyət səsinə Neftçinin heyətinə çıxış edəcək. Ibarra 13 nömrəli formanı geyinəcək. Prince ibarə Konqonun ACNFF 2014, Perikan 2015, 6-16 gol vurub Perikanda. Tunisin Bizertin 2015-2017, 19-18 gol. Qətərin Al Wakrah 2017-2018-ci, 9-11 gol. Əzəzərin USM Alger 2018-2019-27 oyun, 19-10 gol. Klublarından çıxış edib və 2019-cu ildə Əzəzəz çempion olur. İbarra Kongo milli komandasının heyətində 11 oyun keçirib və 3 gol vurub. Milanın futbolçusu Lucas Paqueta klubunu dəyişə bilər. Goiás SC Sports istiqamətindən xəbər verici Braziliya futbolçusu ilə yaxından maraqlanır. Fransa təmsilçisi 23 yaşlı yarı müdafiəçisi yaxın gələcəkdə Milanla danışıqlara başlayacaq. Futbolçu ilə Fiorentinanın da maraqlandığı deyilir. Qeyd edək ki, Paqueta son mövsüm ərzində 23 oyunda iştirak edib. Napoli futbolçu Ervin Lozano karyerasını gətərlədə davam etdirə bilər. Goalaz xəbər verir ki, 25 yaşlı forvard Evertonun hədəfindədir. Merseyside klubu italyanlara rəsmi təqib göndərməyə də hazırdır. Lozano'nun transferinə müsbət yanaşan Napoli onun üçün 50 milyon avro tələb edir. Meksika futbolunun Napoli ilə müqaviləsi 2024-cü ilin yayında başa çatar. Napoli Khalid Koulibalyni Manchester City-yə 75 milyon avroya satmaq hazırlayan Napoli yeni müdafiəçi axtarışına çıxıb. Qohalas xəbər verir ki, Napolulular Leonun mərkəz müdafiəçisi Jason Denayeri Senegallı futbolsunun əvəzəldisi kimi görür. Beşiktaş məlisinin üzvünün agenti İtaliya təmsilçisinə bu keçidin 30 milyon avro reallaşa biləcəyini çatdırıb. Napoli Koulibalyni 75 milyon avroya satdıqdan sonra rəsmi təklif göndərməyi planlaşdırır. Lion 2017-2018-ci ildə Manchester City-dən 10 milyon avroya transfer edib. Chelsea-nin fransalı hücumçusu Olivier Giroud Juventusla müqabla bağlamağa hazırdır. Goalaz xəbər verir ki, Turin təmsilçisinin forvarda 2 illik anlaşma təklif etdiyini bildirilir. Hücumçu sözləşməni rəsmiləşdirəcəyi halda ki, il ərzində 9 milyon avro qazanacaq. Qeyd edək ki, Geronatiy ilə olan müqaviləsinin müddəti 2021-ci ilə qədərdir.